5-ci sinif Azərbaycan dili dərslikindən səhifə 172-də yerləşən İbn Sina mətninin izahına baxacağıq. İzahımızı bəyənənsiz kanala abunə olmağı, videoları bəyənərsinizsə də bəyənməyə və paylaşmağı unutmayın ki, belə videolarımız davamlı olsun. Başlayaq birinci sualdan. Birinci sualda deyir ki, bu hadisə İbn Sina'nın hansı bacarığına xəbər verir? Demək, hansı hadisədən söhbət gedir? Təbii ki, müəllim İbn Sina ilə Öməri yoxlayır. Onların ə, demək, burada yazıldığı kimi baxın uşaqlar səddən çıxıb döşəkçələrin altına dəftər qoyur və e, deməli İbn Sina Ömərə nisbətən o döşəkçənin altında nə isə olduğunu daha tez tərk edir. Deməli İbn Sinanın hansı bacağına xəbər verir? Yaza bilərsiniz ki, İbn Sina daha dəqiq idi, diqqətçiliyi idi. Diqqətçildi yaza bilərsiniz və ya yaza bilərsiniz ki, müşahidəçilik qabiliyyəti daha çox idi İbn Sinada. Bunları yaza bilərsiniz. Sonra keçək ikinci suala. Altına xəçək çəkilmiş ifadəni cümlələrdə sərbəst və frazeoloji birləşmə kimi işlədin. Altına xəçək çəkilmiş ifadə: Barmaqla göstərirdilər. Barmaqla göstərirdilər ifadəsini həm sərbəst, həm də sabit söz birləşməsi kimi cümədə işlədək. Gəlin, demə, birinci cümədə gəlin sabit söz birləşməsi kimi istədək, yəni frazeoloji birləşmə kimi. Sərbəst kimi istədək, məsələn, birinci uşaq necə deyə bilər? Uşaq rəqəmləri barmaqla göstərirdi. Və ya məsələn deyirəm ki, o iki cümlədən hansını istəsəniz yaza bilərsiz. O maşını barmaqla göstərirdi. Yəni həqiqətən də öz barmağının rəqəmləri göstərir, öz barmağı ilə maşını göstərir. Frazeoloji birləşmək kimi, yəni frazeoloji birləşmək kimi necə yazarıq? Yazırıq ki, tanınmış aləmi hamı barmaqla göstərir də. Yəni burada artıq məşhur mənasındadır. Diri müğənni barmaqla göstərdilər və ya çox tanınan birini. Bu mənada isə frazeoloji birləşmədir. Baxaq 3-cü suala. Loğman obrazının iştirak etdiyi Azərbaycan nağıllarını araşdırıb yazılı müraciət hazırlayın. Burda nağıl adlarını mən qeyd edəcəyəm, onlar haqqında qısa şəkildə öz fikirlərinizi yaza bilərsiniz. Məsələn, Əmir və Loğman nağılı Əmir və Loğman nağılı daha sonra Loğman ilə şagirddir. Sonra Loğmanın nağılı. Əslində nağıllar Loğmanla bağlı nağıllar çoxdur. Bu nağıllardan hansını istəsəniz, yəni onlar haqqında qısa şəkildə öz fikirlərinizi yaza bilərsiniz. Mən yəni bu bu üç nağılın adını yazdım. 4-cü sual. Göy rəy ilə verilmiş hansı söz quruluşca sadədir? Mətində göy rəy ilə verilmiş sözlərə baxaq. Demək, 17 yaş olanda elmi dairələrdə İbn Sina'nı nüfuzlu alim kimi qəbul etdirdilər. Elmi dairə sözün kökü elmindir. İ burada leksik şəkilçisidir. Niyə görə elmi dairə, hansı dairə, hansı sualına cavab verir. Artıq burada isimdən sifət düzəlibdi. Öz soraylarının şəxsi həkim kimi, şəxsdən şəxsi həkim, hansı, necə həkim? İsimdən yenə sifət düzəlibdi. Burada da düzəltmədir. Demək, Avropada 5 əsırdan artıq bir müddətdə tibbi bu kitaptan öyrəndilər. Sual verin nəyi tibbi? İ burada təsirli hal şəkilçisidir. Nəyi və burada sadədir. Demək, hansı söz sadədir? Tibbi sözü. Amma desək ki, tutaq tibbi müayinə, hansı müayinə, necə müayinə, o mənası düzəltmə olardı. Artıq burada isə cümlədə işlənən tibbi sözü sadədir. Demək, yazacaqsınız bura tibbi. Tünd hərflə verilmiş hansı söz qurulmuşca sadədir? İki ehtilik şəkilçə qəbul edib, bir cür yazılan şəkilçə qəbul edib baxaq. Müşahidətçilik, müşahidətçilik sözünün kökü müşahidə, çi leksik, lik leksikdir. Demə müşahidətçilik iki leksik şəkilçi sözdür. İki leksik şəkilçili. Zəncin sadə sözdür. Daha sonra başqa hansı söz var? Hökmdarlar. Hökmdarlar sözündə kökü hökümdür. Hökmdar lar. Darda bir cür yazılan şəkilçədir burada. Demək, sualımız necə oldu? Qurulurca sadədir yazacaqsınız zəngin. Sonra bir cür yazılan şəkilçi hökmdarlar, iki leksik şəkilçi müşahidətçilik yazacaqsınız, müşahidətçilik. Belə. Sonra növbəti suala baxaq. Nümunə əsasən cümləni elə dəyişdirin ki, onun mənası dəyişməsin. O qız vəfalı deyilmish, dəyişirik, o qız vəfasiz imiş. Onun hərəkətləri normal deyildi. Yazacaqsınız ki, onun hərəkətləri anormal idi. Onun hərəkətləri yazacaqsınız anormal idi. O özünü ədəbli aparmırdı. O özünü yazacaqsınız ki, ədəbsiz aparırdı aparırdı. Dərsə gedicən Fəridin çəfi yox fərid idi. Dərsə gedişən Fərid çəfsiz idi. Çəfsiz idi. Bunu da belə dəyişəcəksiniz. Demək, onun hərəkətləri anormal idi. O özünü ədəbsiz aparırdı. Dərsə gedişən Fərid çəfsiz idi. Kimi dəyişəcəksiniz? Bu da oldu, demək İbensina mətnindən izahı. Əgər izahı bəyənənsiniz, mütləq kanala abunə olmağı yaddan çıxarmayın ki, belə videolarımız davamlı olsun. Sağ olun.